Salamız dostlar, canlı yayımdayıq. Baba debatdasız mən Kamran Həsənli. Bugünkü qonağımız Dinşunas Elşad Miryəşad. Buyurun, xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Və biz təşəkkür edirik vaxt ayırıb gəldiyinizə görə. Biz təbii ki, bu gün siz Dinşunas və onun üçün də sizə nə geosiyasetdən, yəni geosiyasətdən, amma hansı ki, bu gün artıq bunlar bir-birindən əlaqəli olan mövzulardır, danışacağıq. Amma hər halda bilirsiniz ki, İranla bizim aramızda bu günlərim çox böyük gərginlik var. Bu gün verdikləri bəyanatdan sonra da cariyyəndi mənca artacaq. İndi bu barədə biz bir azdan danışacağıq. Amma mənim üçün bir şey maraqlıdır. Ya Elşad bəy, mən sizi izləyirəm və dinləyirəm. Çox vaxt görürəm ki, ə, açıq həqiqəti söyləyirsiniz. Sonroda bir çox dindar olan adamlar, təklif görürəm kommentdə, sizə qarşı nə isə aqressiv çıxış edirlər. Mən ordada da yazaram ki, balam düzgün söyləyir. Və Dumaylacı bu gün siz də yenə öz ananızə uyğun olaraq nə söylə fikirləşirsinizsə, o söyləyəcəksiniz bizə təşəkkür edirəm. <laughs> və üzr istəyirəm bu geniş buraya bulaya görə. <laughs> Baxın, İranla bizim aramızda e, gərginlik var. İran e, əhalisi müsəlman olan və adı da məsəl üçün Yeman tutaq ki, Kuveyt adlı bir dövlət olsaydı, biz bəzi məqamları anlaya bilərdik. Çünki hər dövlətin öz çıxarı var. Və yəni biz bizlə Ermənilərin arasında dini müharibə getmir. Biz müsəlman-xristian davasında deyilik. Biz e, hak-edalet davasındayıq. Bunlar da ki, işğalçı davasındalar. Yəni bu tamamilə başqa bir. Amma axı İran İslam Cumhuriyyətidir. Yəni adını belə qoyub. Yani, necə ola bilər ki, bu gün bax onun İslam qardaşı burada, yəni burada bu Şiəliyik var. Orda olan əllər burdadır. Biz o İranı gözləyirik ki, bizə vaxt deyəcəklər ki, nə olurduğun da axırağa ah, vaxtı yoxdur. Həmişə şey İrandan bunu gözləyirik. Nə oldu birdən-birə gözümüzün qabağında bunlar belə Erməniyə kömək edirlər. Kimdan be birdən-birə deyil. Bu məsələn Qəbələ işğal altında olduğu vaxtlarda onlar yardım etmirdilərmi? Onlar dəstək olmurdularma? Qapılar həmişə açıq deyildi mi? O insanların qidalama və digər məsələləri rahatlıqla bir-birlərinə keçib oradan istifadə eləmirdilər. Nə eləyirdilər? Yəni bu indi biz sadəcə indi xəbər tuturuq ki, niyə bizim torpaqlardan keçib gedirlər. Yox, məsələn bu günləri mən sadəcə əlaqəsizim. Bəli, niyə? Çünki bu proses təzə bir proses deyil. Nəssə bir şey deyim, ümumiyyətlə İran özünü hər nə qədər İslam Cumhuriyyəti adlandırsa da, İslam Respublikası adlandırsa da, yəni bu həqiqətən İslamdırmı? Yəni bir insan özünü Koroğlu deyə bilər, amma o Koroğlu deyil axı, məsələn, Korun oğlu ola bilər misal üçün. Yoxdur, bəzi xəssəbi ilə özünü Napoleon deyirlər, siz görürsüz, prokuror deyirlər, belə şeylər olur. Dəlilərin, o bilirsiniz ki, dəlxanada bu misallar çoxdur, lakin kimin nə deməyindən asılı olmayaraq, faktiki olaraq İran özündə bir İslam modeli formalaşdırıb və bu modeldə digər müsəlman dövlətlərdən ondan sonra İslamın özündən çox fərqli şəkildə ayrılır. Hımm. -hı. Niyə? Çünki İslam İran'a baxdığımız zaman İslamın gəldiyi dövrlərdə, yəni İslam deyiləndə bu günlərim 610-cu ildə gələn bir dini nəzərdə tuturam. Geniş bir mənasını bir kənara qoyuram. Çünki bu teoloji bir müzakirə deyil. O gəldiyi zaman onlarda həmin dövrdə Sasanilər kimi nəhəng bir imperiya var idi. Doğrudur. Ildi. Həm o imperiya da bilirsiniz ki, Sasanilər 224-cü ildə qurulmuşdur və bunların məhbi 639 və 642-ci ildə Nihavənd və Qadisiya döyüşləri olur. Həmin döyüşlər nəticəsində qurulmuş sərallar 200 ildən artıq olan bir imperiyanı, yəni bir döyüş. Və onları dünənki ərəblər qəbilə halına gətirənlar, bədəvilər, biduinlər gəldilər, nə etdilər? Darmadağın elədilər. Onlar bunu gözləmirdilər. Ona görə də onu darmadağın edən kim idi? Ömər II xəlifə. Əslində bu Ömər düşmənçiliyin əssası oradan gəlir. Hmm. Məsələn bu günlərim Fars ərəbən təbiəti, bu günlərim heç bir zaman hər hansısa bir İran'da kiminsə övladına Ömər adı qoyduğunu şahid ola bilmərsiniz. Yəni bunu bəzən sünnülük şiiyyəliklə əlaqələndirirlər. Bunu gəlin qoyaq bir kənara. Niyə? Çünki bu günlərim elə bir sünnü yoxdur ki, övladına Həsən, Hüseyn, Fatimə, Əli və sair qoymasın adını verirlər hamsıda. Bəli, faktik. yəni bugünkü Azərbaycan reallığında belə bunu görəyələm qaldı. Qonşu ölkələrə və yaxud da digər müsəlman dövlətlərinə demirik. Ona görə burdakı prosesləndən ibarətdir. Faktiki olaraq onlar bunu necə yaşatdılar? Gəlin məsələn bir də başqa bir tərəfindən baxaq. Həmin dövrdə Sasani elərin axırıncı hökmdarı kim idi? 3-cü Gəsrigurd. 3-cü Gəsrigurdun qızı, məsələn bu gündən biz first lady deyirik və yaxud da birinci xanım kimi ifadələr işlədirik, onlarda da Həmin o şəhrubani deyildirdi. Hmm. Həmin o Cazdirgərdin e, qızından birini İmam Hüseyni xanım olur. Hmm. Həyat yoldaşı olurlar və ondan hmm. gələn e, məğlubiyyətdən sonra. Təbii ki. Məğlubiyyətdən sonra. Təbii ki. Ondan sonra xanım olandan sonra baxın, İmam Həsənin nəslindən gələnlər heç bir zaman imam olaraq gəlməyib. Hmm. Çox maraqlıdır. Və seyyid də onların adından gəlmir. Amma İran bunu özüncülləşdirərək, hmm. yəni bundan bir ideologiya formalaşdıraraq və dini qəlib düzəldərək İmam Hüseynin həmin o həyat yoldaşından gələn Zeynalabdinə məsələn imam olaraq adlandırdılar. Ondan sonra onun nəslindən gələnlər Seyid adlandırılır, digərləri yox. Yəni belə bunu yaşatdılar nəyə görə? Çünki bu qədim Misirdə də var idi, başqa ölkələrdə də var idi ki, məsələn hakim Zümrənin qanı başqa idi. Məsələn, onlar heç bir zaman başqa insanlar kimi qətlə yetirməzdilər. Bu, bu, bəli, əsasən qan ondan başqa bunları məsələn boğara öldürürdülər ki, qanın yerə qanı tökülməsi onlarda tabu var idi bununla bağlı. Bir mananın olduğuna inanırdılar ki, onlara ilahi bir güc var. E, şadır, Onu görəm. Buyurun, təb, buyurun. buyurun. Demək, siz tarix çox sevirsiniz. Mən də tarixlə xoşlanıram. Buyurun. Am. Tarixi sevən adamlar tarixi analizə başlamaq çox geniş. Əlbəttə. Biraz Misirə filana getdiyisə. <laughs> Ondan sonra biraz hiss edirəm ki, formalaşdıraq sizin <laughs> dediyiniz. Yəni belə çıxır ki, sizin dediyinizsən. Farslar, baxın, farsların qədim tarixi var. Qədim imperiya tarixi var. Bəlkə də dünyanın ilk imperiyasını yaradan xalqlardanlardan da, xalqlardan da. Yəni biz indi Asiriyanı da bilirik, Babillonları da bilirik, Akkadları, Xetləri də bilirik. Fəlanda amma Roma imperiyası dövründə artıq orada Pəhləvə imperiyası var. Bundan əvvəl Əhəmenilər var. Bəs o Sasanilər. Demək ki, belə Mən. çıxır ki, siz deyəcəyəm, farslar ərəblərə məğlub olduqlarına görə vaxtı ilə o İslamın formasını dəyişib, zərdüştülük mümkün deyildi, çünki ona görə adam öldürürdülər, zərdüştlük deyə kafir idi və falan. Eee, İslamın formasını dəyişib İslam'a düşmən olan bir dövlət yaradıblar və indi, indi də o ideyanı davam etdirirlər və bütün İslamı düşüncələrə düşməndilər. Faktiki olaraq bilirsiniz necədir? yəni onu özünkləşdirdilər, dəyişdirdilər, elə bir mexanizm qurdurdular. Məsələn, bu günləri özünü Şii adlandıran hər hansısa bir Azərbaycan vətəndaşı, məsələn, onlar İranın dini lideri sözünü istifadə etmir. Deyir ki, dini rəhbər, ağamız, Hı -hı. dini liderimiz. Bu cür ifadələr işlətdilər. Niyə? Çünki o öz məzhəbinə görə, məsələn, burada bir şey də deyim, sünniliklə nəşəliyəm, mən onu əvvəlcədən qeyd edeyim ki, nə sünniliyəm, nə şəliyəm, mən özümü müsəlman adlandırıram. Çünki Allah bizi belə adlandırır. Yəni sünnilik, şəliyə sonradan çıxmış siyasi məsələlərdədir. Zəhmət olub məndə tenqriyəm, amma onsuz da məndən bir-birimiz idarə yaxşı başa düşəcəyik. <laughs>. <gülüyor gülüyor> əla. Deməli, ordakı məsələ nə ilə bağlı idi? Konkret olaraq, məsələn, həmin ordakı ə şiəlik deyilən bir anlayış bu günlərim elə bir formalaşdırıbdır ki, Azərbaycan vətəndaşı belə kim isə mütləq hanssa ayyatullahul üzmanı, hansısa ayyatullahı mərci təqlid olaraq qəbul etməlidir. Bunu qəbul etməkdən ötəri də o onu dini rəhbər ə, olaraq qəbul eləyir və onun sözü bütün hər bir sözdən daha önəmli olur. Bağda, Nə əmirlər oradan gəlir. Bəli. Çünki onun sözü sanki o adam Allahın yer üzündəki nümayəndəsidir. Oo. Əlbəttə həmin o nümayəndədən gələn sözü də din olaraq qəbul edirlər. Baxın sünnilikdə belə bir şey var ki, müxtəlif məzzəbələr var. Şafilik var, Hənəfilik var, Maliki var, Həməli var və s. Hı. Birindən çıxıb digərinə qəbul edə bilərsən. Birinin hökmünü bəyənmirsəmsə, məsələn deyək ki, o biri hökmdən gələ bilərsən. Hı. Amma Şiəlikdə bu yoxdur. Şiəlik bərabərdir İslam. Hı. Bu cürə qəbul edirlər. Sən məhsəplə bağlı danışanda şeyəlik deyəndə onun dilinə qarşı söyləmiş bir şey olunur. Bu bilirsən nə ilə bağlıdır? Gəlin müqayisə eləyək Vatikanın özündəki, məsələn, katolik dünyasında katoliklər bərabərdə xristianlıq olaraq qəbul edir. Çünki hmm. katoliklər protestantlığı və ya usta ortodoxluğu qəbul eləmir ki, o cürə. Onların yanaşması bu cür olduğu kimi adamların Albet deyiləmir. Pravoslavlıq ilə ortodoxluq dediyim bəli odur. Ona görə də onların yanaşması da belədir. Ona görə belə olanda baxın, bu günlərim Azərbaycanda Hər hansısa bir şiəni özünə adlandıran insana soruşsanız ki, sizin dini rəhbəriniz kimdir? Heç bir zaman Qafqaz müsəlmanları idarəsinin sədrini deməyəcək. Hmm. Azərbaycandakı hər hansısa bir dinlə bağlı olan şəxsi deməyəcək. Sadəcə simpatiyası ola bilər, sadəcə ona dəstək ola bilər, ona yaxşılıq eləyə bilər ki, niyə mənim dinimi yayır deyə. Hmm. Məsələn, qazancının xums deyilən bir şey var. Məsələn, 1000 manat kimsə maaş alırsa, 1/5-nı aparıb onlara vermək məcburiyyətindədir. O gedir ora Təbii ki, bu günlərin bilirsiz, onunla bağlı da belə bir situasiya var. Onun burdakı nümayəndəsi nə gedir pul, ondan sonra gedir onların dəftərxanasına. Orda bunlar maliyyə hesabatları aparıldıqdan sonra müəyyən bir hissəsi, müəyyən bir formatlarda yenə Azərbaycandakı onların təbliğatı ilə məşğul olan insanlara verilir. Çünki faktiki olaraq bir üzr istəyirəm. Faktiki olaraq bu günlərə baxsanız, həmin o dindarların heç birinin işi yoxdur. Yoxdur sizdə olan. Heç bir yerdə işləmirlər. Ancaq deyək ki, müsəlmanlar Qafqaz müsəlmaniyyat dairəsində hər hansı bir ə, qurumunda fəaliyyət göstərsənsə, maaşlardan alırsan, nə ilə dolanırsan, əgər heç bir şey. Yəni bunlar niyə sorğu olunmur? Niyə məsələn bu günləri mən vergi ödəyicisiyəmsə, mənim vergimdən müəyyən bir vəsait alınaraq təbliğ fondu vasitəsilə müəyyən deyək ki mollalara yardım edildiyimi biləmsə, amma sizə edilmir axı. Siz özünüz yardım etdiyinizi bütün günlə sosial şəbəkələrdə yayırsınız. Hardandır? Amadan bunu başqa Vəlim. başqa heç şey bir burada ortalığa çıxır. Baxın. Demək ki bu adamlar oradan komanda gözləyirlər, oradan idarə olunurlar ətdə pul yığılıb 1/5-nı qazançıdan istəyirlər onlar. Bilmirəm hardan hansı qazançıdan belə. Deməli ki oradan gəlir bu qazanc. Sadə onlardan gəlir. yox. Bizim Azərbaycanda məsələn həqiqətən müəyyən iş adamları özlərinə çünki həyatda gəlin belə reallığı qəbul edir ki Ə e, həyat sadəcə maddi həyatdan ibarət deyil. İnsan mənəvi olaraq boşluq hiss eləyir. Özünü sosial bir varlıq olduğundan görə, ictimai bir varlıq olduğundan görə bir qrupa, bir məsəbə, bir dinə e, uyğunlaşdırır və onun şərtlərini yerinə yetirmək istəyir. Fikirləşir ki, mənim bu qədər pulum var, gəlirsə mən Allah üçün bunu niyə verməyim? E, bu, Amma gedir İran. Təbii ki, faktiki olaraq. Allahım, ol. demək ki, baxın Onur doğa belə bir məsələdir. Əslində bu e, konstruksiyanı biz görmüşük. Ermənlərin e, Mehatsunq, Qarabağ üçün yığdıqları pul ora gedir. Çünki onların qırq qırqan keçənlərə qaytarılır. Çünki orada burda dayaq vəsələri yaratsınlar öz e, lazımusi ideyalarını yaysınlar. Çox bənzəyirdi. Bəlkə də Ermənlər onlardan götürüb indi yarınçı güllərin də əhəmiyyəti daha dərində axı. Daha qədimdir. Onda ortaq belə bir sual çıxır. Axı bu adamları biz partçovlusi kimi ə, qələmə veririk də deyirik də əslində. Amma bu partçovinizmi deyil, çünki onlar nəsə sənanlardan danışırlar, də həmənlərdən danışırlar. Nə daradan danışır, nə də artıq sersənd danışır. Bəli. Onlar İmam Hüseindən danışırlar. Bəli. İmam Hüseyni adlandırırlar özlərində. İmam Hüseyn də Ərəbdir, o partçi deyil. Bəli. Onda belə bir sual vermək olar onlara ki, bax indi İmam Hüseyn sağ olsaydı, axı o özü vədalət uğrunda şəhid olur. O düzü, o mərdana gəlib döyüşüb sona kimi. İmam Hüseyn Ermənlilər tərəfində olaca idi. Təbii ki yox. Heç bir Heç zaman. Və sənə bunu siz öyrərməyən necə edir? ola bilər ki, mənim qardaşım qalıb. Mənim qardaşımın e, torpağı işğal altındadır və mən gedim başqalarına dəstək mi olub. Hı. Ayrı vaxt özləri deyirlər ki, güyə Allah deyir, hətta adəmin dost bildiyi, şeytanın düşmən bildiyi, deyir mənim dostumun dost bilin, düşmənimin düşmən bilin. Və sən Allahın düşmənini qəbul edirsən. Həm birinci niyə atetsən svetoy dux dediyinə görə, o təslis dediyinə görə, üstəgəl zımmi statusunda qəbul edirsən. Amma sənin özün müslümansan. Sənin təqlid edənlər, sənin Azərbaycandakı o nə qədər tərəfdar ola ola, sən gedib bunu edirsən ki, demə, deməli burdakı məsələ sırf sadəcə din faktoru deyil sadəcə fars məsələsi deyil. Nədir? Deməli ki, bu günlərin burdakı həqiqətən sən Azərbaycana qarşı istərsəməz düşmənçilik edirsən. Sadəcə burada özünün toxumlarına atdığın adamların vasitəsi ilə həmin o cücərləri bu günlərin Azərbaycan əleyhinə istifadə edirsən. Bundan qaynaqlanan məsələdir. Çünki baxın, təşkilatlar olsun ki, ölkənin Faktiki olaraq ən böyük qeyri-hökumət təşkilatı olan Qafqaz müsəlmanları idarəsi var. Yəni bir mərkəz olaraq fəaliyyət göstərir. Həmin mərkəzin rəhbəri adını hər hansıdan qədər Qafqaz qoysaq da bu özümüzü güldürməyək. Bəli, nə heç nə bir ideyatı yoxdur. yoxdur. Sadəcə bunlar bəzən şou göstərirlər bəzi kanallar vasitəsilə. Hmm. Adamın faktiki olaraq özü İranın televiziya kanalında müsahibəsində bərcədə ficirləşdirmiş Azərbaycanlarda göstərilməyəcək, bəlkə farsilə veriləcək. Konkret olaraq YouTube-da var deyir ki mənim mərciə itəqlidim İranın dini liderinin adına çəkir ki Xamneidi. Mən onun deyir qoxusunu çəkdim, onun gözlədim. Belə indi mən də onu deyəram ki sözcük, onun ətrini. İndi onlarda var da yəqin onu çəkə bilərlər. Hər adam qabiliyyəti yoxdur. Yəni bu artikalla plan icra etmir yerə. Ola bilər bilmirəm onu ondan soruşmaq lazımdır. Çünki onlar vizyanın da nə olduğunu bilməyən insanlardır. Onlara nə deməliyəm? Amma onları? mən bir şey deyim ki sora da bizim şey, bütün Qafqazın dolsa Azərbaycanın bir şey xuslamında düzdür. Şeyxuslam bir bəyanat da verdi və Ərdəbil qədim Azərbaycan şəhəri adlandırırdı. Nə bilirsən nə tədir? Bu malalamaq çox malalamaq mal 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 prosesidir. Bəli, çünki ondan əvvəl verdiyi özünün bilirsiniz ki, qeyd eləmişdi ki, guya Qarabağın hətta işğaldan azad edilməsi həmin o xamneyinin pətpası ilə Bunu əlaqələndirmişdi. Deyicidir. Bundan sonra onu dedi. Demədi daha doğrusu məncə yazılı o, şəkildə. Də e, Təbii ki, amma Amoli, Amoli də Amili idi bilmirəm mən. O dediyindən sonra desən o. <susur> Təbii ki, yəni bunlar bilirsiniz nə tərcə? Amma demək ki, artıq ortada parçalanma var da, deməli bizim Parçalanma deyil, artıq məncə Azərbaycanın hakimiyyətinin özünün gözündən düşdiyini görürük. Hə. Yəni bu uşaq deyil. Görürük ki, ki, o dediyi səhvə görə bilmirdi ki, o. Yo bilir. Sadəcə olaraq heç bir zaman dilə bunu gətirməmişdi. Hı -hı. Məsələn, həmin o dini liderin Azərbaycandakı nümayəndəsini Şuşa kimi bizim bir obrazı desək, e, simvolikası olan, rəmzi olan bir yerdə aparıb, başa keçirib namaz qıldırırsa, mənim Azərbaycanın dini lideri olaraq təqdim olunan bir şəxs, təbii ki, bu müxtəlif işarələrdir, suallardır. Niyə? İndi getər harda idilər? Bir çıxışları var idi mi? Yardımları var idi mi? Yox, niyə həmin o torpaqları yox, niyə yox, Azərbaycan yox. torpağı deyil, İslam torpağı adlandırırdı? Hmm, Bunun altında nə dayanır? Niyə bunlar da çıxış eləyəndə öz çıxışlarında insan danışdıqça dilinin altında, ürəyində olanlar dilə gətirə bilir. Amma yazılı şəkildə sən amiliyə cavab verirsən, açıq danışa bilməzdimi? Ömrün indi YouTube kanalı. O. Xeyr, bu yazılı şəkildə ha, olan bir şey yox. Xeyr, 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 xeyr. Ondan sonra bu məsələdə bu günlərim onun yerinə olabilecəy adamlar yetişdirilir. Adamlar deyil. Ocaq Necatın şoför olmuş adam bu günləri. Politexniki necə maşın qayıdı? İranın dini lideri var idi. Hı -hı. Var idi deyəndə indi də var. Xamneyinin Azərbaycandakı rəsmi nümayəndəsi. Ocaq Necat. Ocaq Necat. Bəli, bu günlərimdə onun artıq ə, həmin o Hüseyniyə deyilən ə, ofisi deyim, ə, COVID adı altında bağlandı. Bunda səbəblərini yəqin ki müəyyən dövrlərdə özləri açıqlayacaqlar. Çünki orada da daha çox yayıldığının bildirirdilər. Yəni onların Ə, daha çox yığıldığı üçün insanlar ona. Faktiki olaraq bu adamı niyə keçirdirsən başa? Sənin məqsədin nədir? Çünki İran'da bilirsiz ki, ölkə başçısından prezidentdən daha üstün olaraq qəbul edilir dini lider. Hmm. Onun burdakı nümayəndəsi də səfirdən üstün olaraq qəbul edilir onlara görə. Yətlə. Təbii ki, yəni sən belə bir momenddə, belə yəni, bir anda dini qrupun politbyorodu da istənilən politbyorodu. Təbii ki, təbii ki, eynə, eynən, eynən, bəli, sadəcə sadəcə adını dinlə hmm. qoyurlar. Hmm. Nə bilim görə bu naib imamda güya 12-ci imamın nümayəndəsidir, nə bilim nümayəndəsidir. O gələnə qədər bu proses davam edəcək, sonra dəyişəcək və elə axır. Onlar üstdə qəbrilə el elini məvzulay idi də belə. Orasını görməmişəm, onu bilmirəm, çünki mən İrana gedə bilməmişəm. Yoxduram bilməm ki, İslamda axırın qəbri iqtisadi olmalı deyirlər də getmək lazım. Təbii ki, yalnız onlar qəbr elə deyir. Əlbəttə. Heç onu üzərində də belədir, dübələmiz. Sonra üzərində düzdür. Osmanlı dövründə bir qümbəz və sair düzəldilib. Həc sadə üstüdü, amma içində yenə dəyişən yoxdur, çünki orada da tək onun qəbri deyil. Eyni zamanda ən yaxın olan Əbubəkrin qəbridir. Sonra kimin qəbridir? Unutdum. Yəni bu formada olan bir o, şeydir. Sürücü kimi idi siz dediniz onu. Çünki yalnız, konkret bir adamdır da yəqin ki. O. Konkret adam. Bu günlərim Qafqazın Salmanı idarəçisi nümayəndəsidir. Sürücülüyü ilə məşğul olub vaxtı ilə. İndi də məsələn Azərbaycanın konkret ən, ən, ən məşhur məşğul... məşğul... Xeyr, yəni şəxslərin üzərinə qurmaq demirəm söhbəti. Niyə? Çünki biz sizdən istəmirik adam deyəsən. Çünki, çünki konkret sürücü bir adamdır o yəni. Cəmat bilir. Yəni həqiqətən insanlarımız bələdtdir. Bu gün həm sadəcə olaraq o Paul Poslan onun müəllim alim kimi, ilahiyyatçı kimi, hacı olaraq təqdim etdilər, canlı yayınlarda, Az TV-yə, bütün kanallara çağırılırlar. Yəni ki, e, belə amma bu adamlar bir cəhdəfə çıxıb demirlər ki, onların dini lideri kimdir? Qafqaz onların rəhbəri olduqları, sədrləri olduğu şəxs deyir. Hmm. Amma bunlar demirlər, niyə təqiyə edirlər? Təqiyə nədir? Yəni başqasının yanında bəzi məsələlərdən qorxduqlarından, çəkindiklərindən görə başqacür özlərini aparırlar. Çünki xarici işlər nazirliyinin diplomatıdır bunlar. Elə şey, danışırlar ki, sanki

bir sözü bir çox mənaya gələ biləcək şəkildə elə təqdim edirlər. Elə öyə hər ə, fırladırlar ki, sanki baxırsınız ki, yəni bu diplomat da yoxsa din adamıdır. Bax sanki İranın konkret olaraq burada yetişdirdiyi kadrlardır. Həmin o sürücüdən danışırsınız gələn. Müəyyən qədər. Baxın Əlişəf bəy, siz indi bu su fikrinizi söylədiniz, bura canlı yayımda təbii ki, Yə, yəni ki, o adam doğrudan da siz dediyiniz adam konkret kiminsə. Mən xalq bilirisə, o adam özü də bilkisində ondan danışır. Təbii ki. Baxın sizə cavab gələcək təbii ki. Bizim işimiz burada sadəcə sizin fikrinizi səsləndirmək idi. Sizin fikrinizdir, bizim fikrimiz ki. deyil, amma bu çox əhəmiyyətli idiamdı məsələyim. Əhəmiyyətli deyəmirəm ki, təkrarlamaq məqsədədir, amma əhəmiyyətli idi, amma onundan ibarət idi ki, demək ki, yerinə gələn adam da, İranın adamı siz belə çıxırsınız. Fakt olaraq elə deyim, gəlin, gəlin bir şey deyək də. Bu günlərdə Azərbaycandakı dil xadimləri, chimləri özlərinə gəlin bir sorğu keçirəyin. Bir ə, araşdırağın. Həm o dil xadimləri, həmin məscidə gələnlər Dinin rəhbəri olaraq kimi qəbul edirlər. Mərciy təqlid olaraq kimi qəbul edirlər. Azərbaycandan kimsə varmı? Xeyr, yoxdur. Ya İraqdakı Sistanə ağa deyilən həmin o şəxsi qəbul edirlər, Roma papası gələndə İraqda görüşdüyü şəxsi, yaxud da ki, İranın dini lider, bugünkü faktiki olaraq ən çox təqlidçisi olan adam, Həmneyni əsas götürürlər və onunla bağlı da bir mif yaradılıb. Həmin o mifi də bir möcüzələr növdə təqdim edirlər, onu əsas götürürlər. Yəni bu günlər yanaşma bundan ibarətdir. Hmm. Yəni amma gəlin görək burda Azərbaycançılıq var mı? Adama deyirlər ki, məsələn, amili ilə bağlı niyə cavab vermirsən? Adam deyir ki, bunlar siyasi məsələlərdir, nədir? İranda din və siyasət ayrılır mı? Yox. Xeyr, heç bir zaman. Yəni bu ə, sən Azərbaycandakı sekulyarizmi, dinin dövlətdən ayrı olmasını İranla necə müqayisə edə bilirsən? Yeri gələndə başqaça olsa, əlbəttə mütləq cavab verirlər, amma bu məsələ gələndə sanki bunlar artıq bir diplomat olurlar, dövlət dilindən ayrı olurlar, sanki bir məmurdudurlar, öcürə çıxış şey edirlər. Bizə laiklik daha çox qiymətləndirilir və evə laik dövlətdir. Təbii dövlətdir. ki, laik dövlət olmasa baxın bu günlərin biz burada oturub açıq açır bu ifadələri şirədə bilmirəm. Təbii ki, ə, tam demokratik müstəvinə əldə eləmək istəyirik biz orada. Təbii ki, təsaflar var, amma bura laik dövlətdir. İranla heç bir müqayisə gəlməz. Baxın, indi bir məqamı sizlə istəyirəm burada müzakirə edim, usyonizm məsələsini başlamaq. Mən, mən bilmirəm siz ki, dilini kitablar oxumusunuz, çünki çox vaxt dini kadimlərlə, adlarına elə qoyurlar, ilahiyətçi daha çox qoyurlar. İlahiyçilərlə biz burada söhbət edəndə məlum olur ki, onlar Tövratı oxumuyurlar. Onlar İncilə də oxumuyurlar. Bu çox böyük isurdur. Və mən burada bəzən Tövratdan bəzi məqamları deyəndə onlar deyirlər ki, ay Kəmran, orada təhrif olunub. Deyirəm, nə təhrif olunub? Bilmirlər nə təhrif mən. olunub. Sadəcə deyirlər Quranda belə yazılıb. Deyirəm, yazılıb amma nə təhrif olunub? Əslində Quranda o cümlə də var nə təhrif olunub orada. Dəz anlaşılmaz. Amma o adamlar Tövratı oxumadığına görə ortaqda danışıq alınmır Elçad. Belə olan deyir ki, bizə o kitab lazımdır. Deyirəm, necə lazımdır ki, bu kitab ona istinad edir. Ki, ona o deyir ki, o həmin kitabın təsdiqidir. O həmin kitab bilməsə biz Quran-ı Kərimdə bəhs edilən Yahudilər kimdir, necə biləcək? Bəli olanları kimdir? Quran qissələrində kimlərdən bəhs olunur, bilə bilməri. İsrail oğulları bəli ki, indi Bəkerəsüləmsənin 102-ci ayəsində bildirilən Harut və Marut nəyin əlaqədədir? Davud peyğəmbər və yaxud Süleyman peyğəmbər biz peyğəmbər adlandırdığımız halda Yahudilər niyə təkcə kral olaraq yanaşırlar? Bunları bilmədən Süleymanın necə Davudun oğlu olmasına, təbii ki, hansı qadından olmasına, onun hər kəsə görə bağlan olmasına. Bu günlərimiz Səba hökmdarı deyə bizi Quran-Kərimdə bildiyimiz bu günlər bilirsiniz ki, fəlaşalar var, fəlaşalar Efiopiya-dan gəlmiş qara dərili Yahudilərdir. Bunlar bizim o geniş müzakirələnməyəcək. Burada bə silah tamaşaçılarımıza müraciət edirik kanalımıza abunə olun çünki və like hissəsini orada bilirsiniz tıklayın çünki çox önemli bir məqama gəlib çatmışıq əziz dostlar. Sizin də indi danışdığımız məsələləri bilməyiniz çox əhəmilidir. Siyonizm nədir? Bu sözü niyə İran belə təsirsiz işlədir? Siyonist Siyon dağı hardadır? Bu ideya hardan ortalığa çıxıb siz dinliyiniz bizi əziz dostlar diqqətli olun. Kanalımıza abunə olun çünki daha çox insan bizi eşitsin. Baxın, Tövratda Biz Tövratı e, kitab kimi təsəvvür eləyəndə elə bilərik ki, o bir kitaptır. Bəli. Amma belə deyil. Xeyr. Sizə mən rusçadağım görə bəydər. Buyurun, buyurun, mən sizə deyirəm. Yəni baxın, bu Tövrat 5 kitabın musanın kitabıdır, paiseyin kitabıdır, yəni Bətiyə, Levit, İsxod, Çisla və Tərəzəqor. Yəni belə deyirlər, təqviyin çıxış, levillər və sair deyirlər. Buna e, Tora deyirlər. Həmin o Tövrat bəli, dediyimiz bu 5 kitaptır. O Levit də təbii ki, oların nəslinin adıdır. Bəli, nəslinin adıdır. Digər kitablar da var, digər peyğəmbərlərin də kitabları var. Onlarda Kutubim deyilən kitablarda həmin o bölümlər də ki, kitablarda deyilir. Bu gün sizlə danışaq, çünki o Siyon dağı barəsində və gələcəyi demək uzaqca görmək bir peyğəmbərin da kitabında daha çox təzahür edir. O da İşaya peyğəmbərin kitabında. İşaya bəli. bəli, o var. İşaya, İsa hər fərq ola bilər o da. Məsələn, yox, yeşü... məsələn, o şeylərdə də var. Məsələn, bu gün ərəblərdə salamun alaykum deyirlər, o da salam. Təbii ki, çünki sami dillərdə bu. Bəli, o da Yeşuada İсус təvəccüdü. Bəli. Hə, İsaiye kitabında orada yazılıp ki, bir vaxt gelecek bizim dinimizi dünyaya yaymaq isteyecekler. Dinim, bizim içimizden olan Yahudiler. Yani İsrail olanlar. Orada hele Yahudi termini yoktu. Daha çok İsrail olanlar. Yaymak isteyecekler. Bu din dünyaya yaylanan sonra Allah ki bu dini ancak bize verip deyene. Orada böyle yazılıb. Bəli, O e, halbılar, bizim dinimizi doğru anlamayacaklar. qayıdı bizi öldürəcəklər və bizi vətənimizdən qovacaqlar. Cənuba, şərqə, qərbə və şimala. Bu belə də oldu. Romalılar xristianlığı qəbul elədilər. Həmin o kitabları da bilirsiniz ki, İncilin əsas kitabı elə o həmin o yahudi kitablarıdır. Vətxi Zavet, Novu Zavet. Bəli, onu, onu... onu izah eləyərəm indi sən necə tələb. Mən sadəcə istəyirəm bu anla, nə baş verir, dinliyiməcə. Çünki onsuz özüm çağıracağam siz ortalığa. Buyurun, hə buyurun nə hə. istəyirsiniz. -hə? Baxın, demək ki, burada belədir. Demək ki, xristianlar o kitabları qəbul elədilər. Amma arame dilində yazıldığına görə, onu anlamadılar. İncillər Yunan dilində yazılıb. Bəli. Onlar Aramey dilində yazılıb. Onlar qayıtdılar, doğrudan da İsrailə aldılar. Yahudları öldürdülər və onları Yeruşalemdən çıxartdılar. Yəni İsa yan dediyi oldu. Sonra İsaya yazılır ki, bir vaxt gələcək, Məsih gələcək yer üzünə, Emanuel adlıyı. Yəni Allahın odladığı. Mən bu sözə interpretasiya verməyə dəvət olaram. Emanuel adlı o yahudları şimaldan, qərbdən və cənubdan hər yerdən yenidən İsrailə yığacaq. Biz güclətli dövlət yaradacağıq. Yenə İsrail oğlarının atalarının adıdır. Bəli. Yaqub peyğəmbərin adıdır. Yaqub peyğəmbərin adıdır. Onlar yeganə xalqdılar ki, dünyada ölkələrin atalarının adını veriblər. Özəlliklər anadan gedir. Deməli, məsələn, atalarının adı veriblər. İsrail adına adı da dövlət yığacaq və Allah dünyanın idarəçiliyini Yahudi xalqına verəcək yenidən. Varmı belə bir şey də? İndi deyim, bu baxın Bu ə, yanlış anlaşılmasın diye bir şey diyeyim. Mənim onunla bağlı bir seminarım olmuşdu. Deməli həmin seminardakı nə idi? Bugünkü mövcud olan Quran qissələri həqiqətənmi Tövrat qissələrindən, Tövrat hadisələrindən götürülüb deyə çox geniş bir hardasa 3 saatlıq bir çıxışı idi. Bunun video zapısı da var, ancaq Azərbaycan dilində deyil. Sadəcə olaraq ordakı məsələ nə ilə bağlıdır? Baxın, bu günlər biz deyirik ki, ilk 5 kitab Musa'ya verilmiş. Musaya verilməsinə baxmayaraq, həmin o 5 kitabın sonuncusunda, çıxış bölümündə Musa peyğəmbərin özünün aparılıb dəfnindən bəs olunur. Eksod. Bəli. Eksodda çıxış dediyimiz bəl, bəl. bölüm odur. Yəni orada dəfnindən bəs olunur və bunun özü üzərində Yahudi din adamları, rabbinlər Müsahibələr elirlər ki, həqiqətənmi bu 5 beş kitabın beşi də Musa'ya verilib, yoxsa daha sonra da mı yazılıb və bunu da Yeşu ilə əlaqələndirirlər ki, həmin o sonrakı 6 kitab onun dövründə bu o, axırıncı hissəsi yazılıbdı. Onda da sual çıxır, o zaman deməli 5 beş kitabın beşi də Musaya verilmiyib. Və Qurana baxdığımız zaman Quranla həmin anda bir müqayisəsi ilə aparaq. Quranda heç bir zaman Musaya Tövrat adında kitabın verilməyindən bəhs edilmir. Çox maraqlıdır. Hmm. Kitab verildiyindən bəhs edilir, amma Tövrat adlı kitab verilməyini İsayə İncil verildiyindən bəhs olunur. Xeyr O deyəcəm, başqa heçmə gəl mövzunu bura qatdım. İnanın, o, o mövzüyə də gilsə, çünki bu günlərimdə Xristian ilahiyatçılarının araşdırmaları var ki, bu günlərim əlimizdə mövcud olan deyək ki, Matdada, Markosda, Ruhannadə ən axırdakı gəlir, Lukadadır. Bunların özləri <türüz> eyni bir yerdən köçürülüb. Həmin mənbə var mı faktiki olaraq? Yoxdur. Amma özəyindədirlər, Yahudiydirlər. Amma indi bir şey də deyim. Bəli, həmin ordakı mövzuda nədir? Məsələn, Yahudiliyin özündə, Yahudiliyin əlində mövcud olan kitabın bir neçə dəfələr sonra yazıldığı məlumdur. Çünki bu günlərim sadəcə olaraq qatı Ortodoks yahudilər bunu qəbul edirlər ki, ənənəvi yahudilər, bəli, həqiqətən bu isəy verilib heç bir dəyişiklik olmayıb, amma yahudi öz tarixçiləri var ki, bəli, müəyyən dəyişikliklər özləri də şahid edirlər, gəldil. Üzr istəyirəm. Bəli, buyurun. Bax bə, indi bu bə, konkret məndə dediyim şeyə gəlim, müzakirə edək, yan İsaya yan dediyi bu cümləyə. İsaya yan dediyi məsələyə gəlim. Deməli, ondan əvvəl baxım, bu ona görə gətirirdim ki, tarixini əvvəlləndən gəlirdim ki, bu tərəfinə bilək. Onlar təkcə İsrail dövləti qurmamışdı. Orda həmin dövrdə İsrail və Yahuda dövləti var idi. İsrail dövləti, Yahuda dövlətini Assurlular darmadağın eləyəndən sonra və o, Babillər. Ondan sonra həmin ordakı xalq, Yahuda xalqı Babilə sürgün edilir. Sürgün ediləndən sonra həmin o İsrail qalır. O da Süleyman peyğəmbərdən sonra olur onun oğlanları vasitəsilə. E, buyurun, buyurun. Buyurun. Var. Baxın, Yahuda və İsrail dövləti Bəli. Süleyman oğlanlarının Süleymandan sonra bəli onun vəziri həmin o Yerovam bəli inqilab qaldırır. Yenidən qayıdırlar İdeyə tapınmağa. Bəli İsrail oğlanları ona da tamiri deyilir. 10 nəslik on tayfa. 10 tayfa. 10 tayfa. Bir nəslə bir tayfasıdır. Levitten başqa bir də Yahuda tayfası başqa. Bəli yerə gəçən Yusifin də tayfası ora təcə. Amma <laughs> Yahuda deməyir. Çünki nəyə? Onların Yahuda adlandırılması həmin dövrdən sonra başlayır. Bilirəm. Çünki onlar Babilə e gələndən sonra onlar haqqında deyirlər ki, Yahudadan gələnlər. Heç onu deyirəm dəmləci. Yəni İsa yanıçda bundan əvvəldir. Başa düşürsüz? Nəzərə Musa'nın kitabı, o dövlət iki yerə bölünməmişdən əvvəldir. Təbii ki, amma nə baxı yazıldı o? Yox, indi mən onu gəlirəm. Biz kitab oxuyan insanlar kimi. O beş kitab, digər kitablarda bizim də dini kitab oxuyub görürük ki, bunu bir adam yazmayıb. Mən hər halda mənim fikrimdir bu. Orda görünür ki, janr də ayrıdır, cümlə quruluşu ayrıdır. Mən başqa şey deyirəm. Baxın. İllər keçdi. Bizim kitabda indi Qur'an nəzərdə tutursuz da, Qur'an da elə deyil. Sizə ola bilər elə deyir. Mən indi hər halda Tevratdan danışırıq da. Baxın. İllər keçdi. Doğrudurmu? İsrail Məli. xalqı birbaşa mı qoğuldumu İsraildən hələ? Təbii ki, qoğuldu. Sonra Rothschild adlı bir Mən. İndi bilmirəm, siz Monopoly oynadınız, siz qoymunu. Bəli. Oradakı torpaqları alıb bütün yahudiləri yeyidən ora köçürtdü? Müəyyən qədər bəli. Düzdür. Reallıq odur da, fakt budur. İsrail dövlətini yerdən yaraddılar mı? Bəli, yaraddılar. Gözəl bir dövlət yaraddılar mı? İndi demokratik, istəyin gəlin bircə təhsilli, gözəl, gözəl, insan hüquqlarını qoruyan bir dövlət yaraddılar mı? Yəni indi gəlin belə bir palfos eləməyə niyə? Niyə görə? İran? Mən sualım bundan ibarətdir. İndi gəlinəm amma burasını deyim sonra, Hı? çünki bunu deməsəm olmaz. Baxın, yahudiliyin özündə bu günləri Praktiki olaraq müasir dövrdə deyirəm. Qədimdəki fariseylərdə, sadukeylərdə onları qoyuram bir kənara. Faktiki müasir dövrdə, orada reformistlər varmı? Var. Ortodokslar varma? Var. Ultra ortodokslar varma? Var haridilər varma? Hasidilər varma? Yəni bütün bunlardan başqa Tereviz bir fəlasələr, fəlsəfələr, kabala ilə məşğul. Bəli, fəlasələr bə? varma. Hə? Ondan sonra İsrail dövlətinə etiraz edən öz yəhudiləri varma? Var, var. var. Bəli, ultra yani, ortodokslar ümumiyyətlə İsrail dövlətini boykot edirlər və bayrağın üstün xətt çəkirlər. Və bu gün bəli, amma bu günləri həmin o haridilər Ə, İsraildə hardasa 8 milyon əhali yaşayırsa, 2 milyon, 3 milyonu ərəblərə çıxsaq, yerdə qalan 6 milyonun içindən 1 milyondan çoxda xaredilərdir və onlar da bir ailəyə Bunları niyə danışırsınız? Niyə danışıram? Çünki bu günlərdə də İsraildə əsas söz sahiblərindən biri odur və onlar İsraildə ə, heç jeşibalardan başqa heç bir məktəblərə getmirlər, bilirsiniz. Həmin onlar söz sahibidirmi orada? Faktiki olaraq bəli. Onlar bizlə dostdumu? ə onu deyə bilmərəm. Xeyr, xaridilər xeyr. Baxın, bilmirəm xaridilərin xassələri nədir. Xeyr, xaridilər dövləti. Demək onlar söz sahibidir. Onlar bizlə dost olan bilirsiniz ki, sekulyar olanlar dostdur. Like bilmirəm hekim dostdur. Sizin onları bölməyin, sekulyar prinsip. Niyə bölməli? Liberal man. Bəli, buyurun. Peşad bəy. Buyurun. İsrail dövləti bu 64 günlük savaşda. Bəli. Səs də yolda bizim. Dəstək dəcə hissədən getmir. Bu ondan sonra savaşdan sonra bizə bu günlərim artıq müttəfiq dövlət kimi görünür ya görünmür? Təbii ki görünür. Bitti, biz onu deyirik. Yox, əlbəttə. Sualım bundan ibarətdir. Niyə üçün İran bütün çabalarını, bütün düşmənliyini məhz o dövlətin üzərinə yığır? Ha, o da maraqlıdır. Niyə? Çünki birinci növbədə faktiki olaraq niyə o dövlətə gəlin belə deyə eləyək ki, bu günlərim Almaniyası, Avropa deyə ümumi götürüb bu günlərim Avropa Birliyi ndə lokomotivi Almaniyadır. Bunu inkar edə bilmərik. Eyni zamanda təbii ki, eyni zamanda bu günlərim Amerikanın özü olsun. Ə, hər il müxtəlif formatlarda yardım edir İsrailə. Niyə? Yaxın Şərqdə belə bir dövlətin qurulması olmasa onlar önündə işləngələr. Niyə? Niyə bölge xalqlarını da eyni zamanda nəzarətdə saxlayır? Bilirsiniz ki, neçə günlük savaşı idi? Onlara 7 günlük savaşı idi nə 6 idi? Günlük. 6 günlük savaşda həmin o ərəb ölkələri neçəsə hamısını məğlub elədi. Bəli, bu günlərim, bu günlərimdə İsrail dövləti həmin o dövlətlərlə dostlar Birləşmiş Ərəb Əmirliklərlə, Dostru. ilk dəfə Səudiyyə Ərəbistanı ilə, Dostru. Kuveytlə, Dostru. bundan başqa qulf ölkələri deyim də. Dostru. Bəli, bu dəqiqə Misrin özü təbii ki, qonşudurlar, onlarla daha yaxşı. Bu, bu hər bir şey münasibətləri düzəldir. Düzəldir, yen kimdir? Albetdə. Düzəlməyən kimdir? Münasibət qurmayan kimdir? İran. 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 Hı -hı. Ona görə də bu günlərəm gəlin məsələyə iki tərəfli baxaq. Həm o İranın bunlar hər tərəfdən İran özü orada sıxışıb. Niyə? Çünki 79-cu ildə orada İran İslam Respublikası və yaxud da inqilab hakimiyyəti gələndən sonra bunlar bir dənə düşmən obrazı yaratmalı idilər. Niyə? Həmin dövrə qədər, baxın bunu unutmayın, həmin dövrə qədər Şiəlik deyilən anlayış həmişə müxalifət olub. Hmm. Həmişə müxalifət olub. İlk dəfə bunlar iqtirara gəldilər. Hmm. İqtirara gələndən sonra bunlar düşmən obrazı olmadan öz ıı, dövlətlərini davam elətdirə bilməzdilər və yaxud da öz ideyologiyaları. Hmm. Nəyi seçdilər? Amerikanı şeytan adlandırdılar. Hmm. Onun dostu olaraq ən yaxın cirdaşı və yaxın qonşuları olan İsrailə də başqa bir şeytan adlandırdılar. Hmm. Ona görə də bunlar öz xalqlarına uşaqlıqdan etibarən, bağçadan etibarən düşmən obrazı kimi İsrailə yəhudiyini göstərdilər. Necə Ermənlər, Türkləri? Bəli, çox keçər. Gənc insandır. Və, bəl, bəl, və bəl, eyni bəl, zamanda bəl, bunu da Quranla necə əlaqələndirdilər? Gətirlər ki, Quranda güyə yəhudi xalqi lənətlənmiş xalqdır. Sual verirəm. Sual verirəm. Mən bir Yahudi övladı olsaydım və uşaq olaraq doğulsaydım. Mənim günahım nədir ki, Yahudiəm və yaxda mən lənətlənərəm. Nə deməkdir bu? Allah yəni Allah insana qarşı bu cür haşa ədalətsizdirmi? Allahın hakimliyi harda qaldı? Mərhəməti harda qaldı? Yəni ona görə bu məsələni çıxarıram. Amma siyasi tərəfdən bu günlərin bəli, onlar nə üçün ayağa qalxılar? Güya bu günlərin cənab prezident də öz çıxışında qeyd elədi ki, faktiki olaraq Ölkə sərhədində, yəni Qarabağın İranla olan sərhədində, həmin o bölgələrdə bunlar fikirləşdirirlər ki, ağıllı kənd, ağıllı şəhər qurlanda İsrailin müəyyən texnologiyasından və s.dən faydalanılacaq. Onlar da bu texnologiyanı qurarkən İranın bütün hər bir şeyini ələ keçirəcəklər və bundan istifadə edəcəklər. Ona görə də bunlar ideyalla ki, biz sionist rejiminin heç bir halda qonşuluğumuzda olmağını istəmirik. Burada fəaliyyət göstərməyinə razı deyilik. Ölkə başçısı da açıqlama verir ki, burada heələ bir şey yoxdur. Bu deyilməsindən baxmayaraq, ölkənin ilk şəxsindən deyilməsindən baxmayaraq, baxırsınız ki, bunlar həqiqətən də Azərbaycanı qəbul eləyə bilmirlər. Azərbaycan dövlətini, anlayışını öz qonşuluqlarından belə bir güclü dövləti neçə əsrdən sonra ilk dəfə torpağı geri qaytaran bir ölkəni həzm eləyə bilmirlər. Ona görə də bunlar burdakı həm adamları vasitəsi ilə, həm müxtəlif deyək ki, din adı altında öz tərəfdarlarını hərəkətə keçirmə adı ilə və ya da bunları güya bizə bir cavab vermə adı ilə Bir ismarış göndərirlər. Öz düşmənçiliklərinin bir üzə verirlər. Sonra da nə edirlər? Bu günlərin Qubada mövcud olan həmin o Yahudi qəsəbəsini, Qırmızı qəsəbəni buna ya Yahudiliklə əlaqələndirməyə çalışırlar. Yəni bu günlərdə əgər İslamsansa, sənin xalqında məcusi də yaşayırsa, Yahudi də yaşamalıdır, başqaları da yaşamalıdır. Məhəmməd peyğəmbər xanımının birinin Yahudi olması bizə bir şey demir. Bəli, ondan başqa deyir ki Juberi idi, səfələməcə Maria Kristiyan idi. E, ondan başqa deyir ki, e, peyğəmbərimizin özü Məkkə şəhərindən Mədinəyə gələndə müqavilə bağlayanda orada kimlərlə bağlaydı? Bir yerli müşriklərlə, ikincisi Yahudilərlə. Onlarla bağladı. Niyə? Çünki Kainuka idi, Benni bə Nadri idi, hamsa onlar idi. Mədinədə Yasrib idi. Yəsrəvi də balondan sonra bə Mədinə bə şəhər bə adını məscidəsinə gəldi. Bə yəni ona görə bilirsən nədir? Nə Bu İslamda əksinə İslam baxırsan ki, İslam baxımından İslam deyil. Qardaşıq qonşuluq baxımından qonşuluq haqqı hüququ deyil. Bəs nədir? Düşmənçilik nədir? Niyə sən Azərbaycanı öz torpağın kimi görməlisən? Niyə bu günlərin e, qorxursan ki, sabahlarım Ərdəbilinə və ya da başqalarının da həmin o qədim Azərbaycan torpaqlarındakı olan insanlar ayağa qalxaraq bəli həmin o türkçülük məsələsini gündəmə gətirib sənin indiyə qədər apardığın siyasətini alt üst eləsinlər? Və sizə bir şey deyim, bu günlərəm onlar məcburi bir din anlayışına hakimdilər. Bizim, bizim ideologiyamızı görüblər, qorxub. Bəli, niyə? Çünki biz inkişaf elədiksə onların bizə həmişə tarix boyu belədir. İnkişaf eləmiş bir ölkəyə qarşı inkişaf eləməmiş və ya hələ də inkişaf eləmikdə olan ölkələr həmişə rəğbətlə yanaşırlar. Onlara özlərindən bir simvol götürlər. Onlar kimi olmağa çalışırlar. Bu dünyanın hər yerində elədir. Bu günlərəm Amerika və ya hələ də Yaponiyadan biz də alınışanda ağız dolusu danışmırıqmı? Övladlarımızı həmin ölkələrə göndərmək istəmirikmi o? amma niyə reallıq budur çünki bu günlərim istifadə etdiyimiz bütün texnologiyalar həmin o ölkələrdə istehsal olunmur. Bəs biz nə edirik? Yalandan uboyda əlimizin altında neft olu ola, oboyda yeraltı imkanlar ola ola, xəznələr ola ola. Biz bu günlərim nə edirik? istehsalçılıqdan istehsala keçə bildikmi? Xeyr. Təəssüflər olsun ki, yəni bunu da din aldı altını. Kardaş, din sənə nə deyir? Oxumağı əmr eləyir. Bu günlərim inkişaf əmr eləyir. Hətta yer üzündən çıxmaq üçün deyir ki, güc toplayın deyir. Bura sözün özü ilə oxudur. Bəli, Quran sözü so, həqiqətən, oxu. yəni heç bir kitabda bunlar yoxdur. Başqa eləm dinlərin müqayisənin. Biz nəyin davasına aparırıq o zaman? Yəni faktiki olaraq bu düşmənçiliyin əslində nədir? Allah bizə düşmən olaq açıq-açar şeytanlığı göstərdiyi halda, bunların elədigi hərəkətlər şeytanlıq deyilmi? Bu qardaşlıqdır mı? Qonşuluqdurmu? Din anlayışıdır mı? Xeyr, heç bir cəmaət Yəni bu Demə, gün mən sən Erməniyə qardaş deyirsən, amma ki Yahudi. Yox, düşündə... qardaş lap deməsin. Nə deyirsən, deyir deyir? deyir. faktiki olaraq əməli ilə göstərirsən. Bəli. Faktiki olaraq desəm, orada nə qədər bizim əgər onların keçidləri var idi, imkanları var idi, həmin torpaqlarımıza bizim işğalda olan torpaqlara keçə bilərdilər. Həmin o məscidlərimizə donuzlara saxlandıqlarını görmürdülərmi? Etiraz eləyə bilmədilərmi? Demirdilər. Onlar məsc qacarlar tikiblər. Yəni Əlbəttə qacarların dövründə şahı tikilmiş məscidləridir. Bəli. Bizim atavolluq. Qardaşlarına Allah rəhmət eləsin. Bəli. Öz tarixə hörmət eləyirsənsə əslında o Azərbaycanın məscidindən çox, daha çox Ağmahməd Qacarların məscididir. Sərin məscidinin sonu sağdır. Bəli, əgər o cürə yanaşırsansa. Elə yanaşsın. Amma faktiki olaraq görürük ki, elə deyil. Ona görə də bu məsələdə mənim istədiyim nədir, həmişə arzuladığım nədir? Azərbaycan dövlətinin də bu məsələləri bilən, bunların texnologiyasına istifadə edib nə mənada siyasi texnoloqlar olduğu üçün siz daha yaxşı bilirsiniz. Yəni bu sahənin bir texnologiyasını hazırlayıb ə, Azərbaycanın özünün məsələn deyək ki, regionların inkişaf planı olduğu kimi Azərbaycan modelinə hazırlayıb tətbiq eləmək üçün can atılmalıdır. Bu işə xüsusi olaraq həqiqətən maraq olmalıdır, yoxsa müəyyən vaxtlarda ə, İrandan kimsə qalxır, bizimkilər cavab verir, məsələ bağlanır. Xeyr, adamlar deyirəm ki, toxumlarını səpibdilər. Bunlar cücərir. Bu insanları faktiki olaraq siz e, dil xadimi olaraq ortaya atırsınız. Səbahlarım o insanların verəcəkləri fətva ilə görürəm onların ətrafını bu qədər kütlə varsa, bu təhlükə çanları çalır artıq. Biz bunları görməliyik. Yəni biz buraxmamalıyıq hər bir şeyi öz axarına. Çünki başa düşürəm mən nə bilim kitab qadağası odur, budur, bunlardan iş olmur kadr yetişdirilməli. İnsan faktoru olmalıdır. Niyə bu günlərin fikirləşməliyik ki, insanlarımız hətta qeyri-rəsmi yollarla gedib İranda, Qumda oxuyub gəlirlər? Niyə o insanlar deyicək dil xadimlərindən daha çox rəqəbət görürlər? Niyə? Onların elədikləri nədir? Niyə Azərbaycan da biz hələ də İlahiyat institutunda bu sahədə bir format görənmir. Niyə indiyə qədər yetişmiş ordakı insanların səsi çıxmır? Niyə sosial kəbəkələrdən hazır rahatlıqla maşını alsa sakit dəyəlsin. Hətta biri mənə deyirdi ki, zəng elib ki, "Əhsat, niyə cəmaatı oyadırsan? Hazır rahat işimizi görək." Yəni bu iş deyil. Bu, bu bilirsən nədir? Vətən sevgisi deyil. Dildə danışmaqla deyil, əməldə göstərməlisən. Çıxışın nəyə gücün çatır? Çıxış eləməlsənsə onu eləməlsən. Əlində tribuna varsa bundan istifadə eləməlsən. Yoxsa sadəcə oturub, "Hə, mənim işim ancaq mə" yazmaq. Yaz da bunu. Dilləndir də bunu. Bəs dövlətdən niyə maaş alırsan? Sadəcə gəlib 15 dənə kitabda yazılan məsələni müəyyən həftələrdə uşaqlara təkrarlara oxumaqdan ibarətdir, demə? Artıq dövr dəyişir. Bu günlərəm də onlayn olaraq insanlar məsələn gedib bu pandemiya bize onu göstərdi. Adamlar universitetdən məzun ola bilərlər. Niyə? Çünki nəticə iş görə bilərsən. Əsas odur ki, sənin elədiyin əməldir. Orda mühazirələri bu günlərim insanlar məsələn MIT-yə də girib, ordakı müəyyən videoları öyrənə bilirlər. Adamlar mən dost tanıyıram, həqiqətən MIT-nin videoları, o podkastlarından öyrənərək BP-də işə düzələn oğlanlar tanıyıram. Mən. Yəni mümkündür bular. Yəni sırf bundan ötəri insanları aparıb orada niyə? Adam apardığı zaman mədəniyyətini də öyrədəcək, dinini də öyrədəcək, düşmənçiliyini də yerdəcəcək, hər bir şeyini açılacaq. Yerdədir. İddə edirlər, faktualıqıdır. Qaydandan sonra i̇nsan nə görürsən? Evet. İnsan deyəndə na-insan məsələsi yaradır. Çünki yördü. bir insanın formalaşması üçün həqiqətən 20 il 25 il lazımdır. Hmm. Yəni bu günlərdə hər hansı bir biznesə 10 il, 15 il gözləyirsən ki, şey, geri qaydışı olacaq, nə bilim qazanacaqsan, nə edəcəksən, hər bir şeyin riskini nəzərdə sən, amma bu gün insan faktoru çox önəmlidir. Yəni Türkiyədə insan məhsulu yaranırsa, o Polad Təşimov olur. Polad Təşimovumuz öndə və digər. Bəli, Allah rəhmət eləsin. Bəli, əgər bizim qəhrəmanlarımız Türkiyədə eğitim keçəyimizim hərbiçilərimiz, belə insanlar ortalığa çıxıb burdan da belə adamlar gəlir. Siz çox önəmli bir məqama toxundunuz Elşad bəy. Deyək ki, bunu əfirdən demirdilər. Siz elan etdiniz və məncə mən qorxudan demirlər nə üçün? Nədən? nədən? Qorxacaqlar ki, biz bu şeyləri deməliyik. Siz dilisiz, tribun əlimizdədir ki, çıxıb deməliyik. Deməliyik ki Kuranda Yahudilərin lənətli olması barəsində belə bir şey yoxdur. Kuranda yazılan İsrail oğlanları ilə, əziz dostlar, Yahudilərin fərqi var. Bəyəx Əşir bəyindiyi kimi, bunlar tamamilə başqa xalqlardır, tamamilə. Yahudilər məhz tək Allahlığı qoruyub saxlayan, o kitabı biz üçün seçib neçə ilminlilərdən keçirib gətirən o ölkə iki yerə bölünəndə, o vaxt İsrail və Yahuda dövləti bölünəndə 10 nəsil, itki nəsil deyirlər bu günlərdə buna. Lənətli onlar sayılır. Çünki Onlar dönüblər, inər, o Allahdan dönüblər, qayıdıblar təzə inəyəcəyirlər. Amma edir. onlar Yahudilər deyil. Əksinə, Yahudilər tək adlandığında qalanlardır. Əksinə, onlar o Yahuda, Yahudun, yəni nəsindən olan Levit bilirsiniz onlar Seyid kimi idi onlar. Levit bilirsiniz kimdir? Olur. Harunun nəslindən gələnlər Levit indi bu Rusiyasında Levillər onlar deyirlər onlar. Tə Təbii ki onlar öyrənə bilməz. Pohan deyirlər, kahinlər, dil xadimləri, o öldular. Bunlar heç bir bağdı yox idi. Çünki onlara nəsinə torpaq verilmişdi. Ben. Onlar o sıx torbalarda yaşayırdılar. Levit və Yahud və orada belə bir şey yoxdu. Siz orada İsrail olanlara eşidib, e, oxuyub öyrənərlər. Bügünki İsrail nəzərində tutursunuzsa, <laughs> bu İsrail 49-cu ildə yaranıb, 1949-cu ildə bu İsrail olanlara Yaqub peyğəmbərin oğlanlarından gedir. Yaqub peyğəmbərdən əvvələ gedək də. İbrahim peyğəmbər var idi. İbrahim peyğəmbərin iki oğlu oldu: İsmail və İsaq. İsmail tərəfi bu yaxq oradan da Məhəmməd peyğəmbərin gəldiyi qeyd edilir. İsaqdan da kim gəldi? Yaqub gəldi. Yaqubdan sonra kimdir? Yusuf və qardaşları idi. Həmin o tayfalar Yaqubun da adını İsrail olaraq. Məsələn Quran-Kərimdə elə bir yerdə kəsir. O Tövratda Tövratda gəlir deyirlər. O 2 rəvayət var. Güləşdiyinin kim olduğunu bilmir. Sonra deyir ki, indən sonra sənin adın İsrail olsun. Elə yazılıb və yaxud da ki şeyi yenən Allahı məğlub edən mənasını verirlər və yaxud da Sonra güclü, ki, bir, insan, bilər, güclü he... bir insan kimi təqdim edirlər. Güclü bir insan kimi təqdim edirlər. Faktiki olaraq Quran onu peyğəmbər kimi təqdim eləyir. Yəni ona görə bu məsələlərə bu cür yanaşmaq lazımdır. Həqiqətən biz dostumuzu, ətrafımızdakı olan insanları bilməliyik. Yoxsa bir insanları lənət dənmiş, bunun nəbilm qəbul edilmir, o düşməndir, bu kafirdir, yox. Biz həqiqətən sirdış qəbul eləmiyə bilərsən çünki öz sirrini heç bir dövlət heç kimə vermir onunuzda. Buyurun. Baxın, mən bu yaxında proqram başlandım ki, biz tanırıcıyıq. Yəni biz belə hesab edirik, hər azad ölkədə düşüncəyə görə. Yəni biz hesab edirik ki, biz türk olaraq hələ Orxan Yenisey kitabələrində mən... var, ki, o kitabələrin 4-cü, 5-ci əsrdə yazıldığı bilinir, radio analiz daxilində yazır. İndiki monqolsa ərazisindədir. Orda tanrının adı var. Tengri deyir. Tengri deyirlər. Hı. Bəzi tayfalar tanrıdır da deyirlər, Tengri də deyirlər. Tək tanrıdan danışılır, gök tanrıdan danışılır. Və bizim bizə görə, bax biz tanrılara görə biz Allahı tanıırdıq onsuz da. Adı Hərbə? nə ola bu hələ ərəblər tanımayanda. Yəni bizə. Də... Son belə deyim, ərəblərdə də tanrı anlayışı var üçün. idi da. Var... Onlar məsəl ilah dediyimi söz əslində. Hı. Baxın, Allah sözü Arab dilində belə bir şey var. İlah sözünün qarşısına əlif lam gətirirsiniz, müəyyənlik artikli olur. Məsələn, ingilis dilində var. Məsələn, "the" sözü gətirirsiniz. Məsələn, biri var "e-book" deyirsiniz, bir də de var "the book", bilinən hər hansısa bir kitab. Orada da ilah sözlən, yəni tanrı sözünün qabağına əlif lam gətirəndə olur "al ilah", "el ilah". "El ilah" Allah sözüdür deməli. Yəni bilinən konkret tanrıdan e gedir sözbə. E Bəli, "el ilah"mdir. "El ilah" həmən şeydir, bir-birinə oxşar. O iki cürədir. Biri var "Yahve", bir də var "ilahim". "İlahim" deyirəm. "El ilahim" deyirəm, "Yahve" çünki. Bəli. He, hə, mən başqa şey deyirəm. Yəni indi olan İslamdan danışıram. Yəni Ərəb İslamdan gələn bu tək Allahlıqdan danışıram. Ben. Demək istəyirəm bizim atababamız o yaranmamışdan əvvəl Allahı tanıyırdıq, Tanrı deyirdik. Düzdür, tək Tanrı. Və bizə görə, uh -huh. bizə görə. Tanrı üçün Yahudi, putperəs, Xristiyan, müsəlman yoxdur bizə görə. Bizim e, düşüncəmizə görə. Tanrı üçün insan var. Və insanın əməli var. Tanrı hamımızı sevir, biz onun evladlarıyıq. Onuncu yahudubütpərəz yoxdur. Ona görə sizcə bütün İranın dediyi məsələ İslamın postulatlarının, konseptin əleyhinə deyilmi onların dediyi? Bu düşmənliyi ağmaqlıq, ni papaqmaq. Mən yaraqmaq? o tərəfdən gəlin birincisi. Baxın buna aydınlıq gətirəm. Birincisi İslamı biz bu günlərəm hər nənə qədər. Ona görə bir az əvvəl söhbətə başlayanda dedim ki 610-cı ildə olan bir dini xüsus olaraq qeyd etdim. Amma İslam bir yolun adıdır. Bir dinin adı deyil əslində. Unu daha soralar digər dinlərla müqayisə üçün islam işlədir. Məsələn Allah Quran-Kərimdə İbrahimdən bəsləyəndə də müsəlman sözünü işlədir, rusivdən bəsləyəndə də müsəlman sözünü işlədir və digərlərində. Hı. Yəni müsəlman Allah'a təslim olan insan deməkdir. Hətəyim. Bəli, çünki bu günlər həqiqətən hər bir insan özünü nə adlandırmasına asıl olmayaraq Allah'a təslim olduğunu deyirsə, Allahın bildirdiyi müsəlman odur. Hı. Yəni bu günlər mən müsəlmanam, mənə ə, müsəlman pasportu verilib, ora da cənnət vizası vurulduğum hissədim <laughs> və artıq mənim yerim hazırdır. Gedəcəm anlayışı yoxdur. Hı. Çünki relijonallar var ancaq. Təbii ki, onlar fikirləşir ki, mən burada doğulmuşamsa, ata-anam müsəlmanddsa, mən də müsəlmanam və sünnət olmuşamsa, artıq vüsü cənnətdeyim, küçüyəm və sair. <laughs> Getdim artıq cənnət. Birə bir şey yoxdur İslamda. İslam deyir ki, təsəvvürən ayədə nə deyir? Deyir, "Ya yühəlləzīnə əmənū." Demir, "Ey iman gətirənlər." "Ey inananlar" demir. Bunu bizimkilər inananlar deyə tərcümə edirlər. O ingilisində məsələn dolların üstünə yazılır, "E, e" Necə idi? In God we trust. Hmm. Biz Tanrıya güvənirik. Ləli. Trust. İngiliscə inanmaq believe-dir. Believe demir Quranda da. İnanmaq deyil, orada deyir ki, güvən, güvənmək. Hmm. Orada məsələnətərdi. Bu günlərin ey iman gətirənlər yox. Yəni ey iman gətirdiyini deyilənlər. Yəni iddianızda doğrusunuzsa, salih əməl, yəni başqalarına faydalı olmaqla salih əməl o deməkdir. Göstərin əməllə göstər. Dillə deməyə nə var ki, hamımız deyirik. Elə qəşəng danışırıq ki, ad deyəcəksən, "Cemaətə lənət oxumayın." Hə. Ay sərləcələrinə lənət oxumayın. İndi gəlirəm məsələnin ortalığına. Nə baxsam, məsələnin digər tərəfinə. Baxın. Həqiqətən bu məsələlər, məsələn, Yahudi dini özü din olaraq ildayizm deyən anlayış xalqın adını dilləşdirdilər. Məsələn, Hindistan Hind tərəflərində Ə, yaşayan insanlara inglislər məsələn hindu deyə adlandırdılar. Hinduizm deyilən bir din alacaq. Amma bə adamlar hədəcə. bəli ə, məsəl adamlar özlərinin sanatan dharma adlandırırlar. Hı. Yəni sən onu necə adlandıra bilərsən. Hətta Amerikada yaşayan qəbillələrə də təs, tə, təsadüfən səhvən hindu dedilər. Bəli. İndi yek bir də bəli bə bə yerli xalqları bə olaraq qəbillər dedilər. Amma onlar. Səncə niyə onlar elə bilirdi ilk dəfə gələnlər Hindistana gəldikdə? Bəli, onunla bağlı idi o da. Digər tərəfdən gəlirəm məsələyə. Baxın, o ümumiyyətlə həmin o dinlərin özü, məsəl Xristo e, deyilən dinlər var. Çin dinləri deyirlər bunlara. 3 din deməkdir. Konfutsianizmdir, Taoizmdir, Budizmdir. Hə, yəni Konfutsianizm özü Konfutsyusun adı ilə bağlıdır, şəxs adı ilə. Hə, hə, hə. Taoizm bəli Taoun adı ilə bağlıdır. Budizm Sitarta Gautamanın Buddadlanıb. Hə. Yəni adlarla bağlıdır. Xüsusi bir dinlər olmayıb. Məsələn bu günlərim Avstraliyada yaşayan aborjinlərin dini, hə. adamların xeyirli xalqında adın dey din deyəmirsən sən. Özü nə edirsə onu deyirlər. Və yaxdam Meksikada ə, bir mədəniyyət qoymuş, mayalların dinindən danışırıq. Mayallar ora bir din qoyubdur, amma nə idi? Adı yox idi. Yəni bu günlərdə İslam da deyəndə xüsusi hansı bir din deyil. Əslində İslam bu günlərdə adamlıq dinidir adam ol dinidir. Yəni bu günlərdə ona görə mən müsəlmanam deyəndə dedim Ad, qardaş. Adam, adam ola müslüman var mı? Məndeyim sizə. Hı. Şəxs olaraq var, fərd olaraq var təsirlər olsun ki, olur. amma qrup olaraq biraz çətindir onu sürmək. Ona görə bir şey olanda ay men məsəl iş görürsüz, ticarət və yaxud biznesdə, adam deyəndə ki, mən müsəlmanam, bizim sözümüz olmalıdır ki, sən müsəlmançılığını Allah'a göstərirsən səmnə adamlığını göstərir. Yəni görünsən həqiqətən ticarətində dürüstdən dürüst deyilsən. Dürüst sən deyil. görə əlindən və dilindən mən zərər görəcəm görməyirsən. Rüşvət alırsan. Ay gəl kameranın qarşısında durmamısan. Bəli. Olmaq, bəli, olmaq, bəli olmaq, çox gözəl. Əgər bu günlərim həqiqətən bir insan əlindən və dilindən başqalarına zərər verirsə, istəyirsiz gündə 50 dəfəyil qalx. Xeyr yoxdur. İstəyirsiz gündə başqalarına zərər verirsə, başqasının torpağını özünçüləşdirirsə, istəyirsiz 25 dəfə həcə yox 100 dəfə gecsən, bir faydası yoxdur. Yə, yəni, ona görə məsələlərə bu prizmadan yanaşmaq lazımdır. Yəni bu günlər İbrahim peyğəmbərdən danışırıqsa, yəhudiliklə bağlı İbrahim peyğəmbər öz oğlu İsmaili gətirib, e, İshmail deyə bildiyimiz, gətirib həmin o Məkkəyə yerləşdirmədimi? Həmin o peyğəmbərimizin, beçinin nəslinin, sonuncu peyğəmbərimizin. Çünki Musa da bizim peyğəmbərimizdir, İsa da. Bəli, bəli. Yəni bunların hamısı oradan gəlib çıxmırmı? çıxır. Yəni o zaman sən nəyin düşmənçiliyinə aparırsan? Məqsədin nədir sənin? Hmm. Yəni sən özün bu günləri orta məktəbdə uşaqlara Mehdi gəlsin, biz gedib nə bilim dünyaya hökm eləyəcəyik. Məsələn, Mehdi gözləntisi var. Niyə gözləyirsən? Ozu da qılıncla gələcəyə deyirsən. Ha, qılıncla indi deyirəm ki, lazer dövrüdə, biz hansısa dövrdə yenə tezən qılınc. Yəni İslamda bu yoxdur. Yox, nə ola kitabla gələndə elmindən gəlir. Yox, axı yoxdur. Niyə? Yoxdur. Çünki bu bilirsən nədir? Məsəl bir şey deyim də, insanlar həmişə biz şəxslərə pərəstişin nəticəsidir. Biz şəxsləri bütləştirmişik, heykəlləşdirmişik. Amma İslamda yoxdur bu fikirlə. İslamda əsas həmişə prinsiplərdir. Quran-Kərimin heç bir yerində yoxdur, məddinin vəsaitləri. Artıq bu qayda, qanun varsa, prinsiplər varsa vəsalam bunun üzərində qurulur. Yoxsa sən özündən kimsə gözləmək, bu Aliya İczetbəqovicin qəşəng bir sözü var. Bu enser İczetbəqov ilə Allah rəhmət eləsin, keçmiş prezidenti. O dedi ki, mehdi bizim tənbəlliyimizin adıdır. Deyin, biz görürük ki, məsələn, biz gücümüz çatmır deyir, deyə qoy atam gəlsin gör nə edəcək. İndi biz də raket çıxardamırıq, turbalardan bir şey düzəldirik. Amma məsələn deyir ki, bu indi var 1400 ildə gəlmirdi, vaxtı yoxdur. Yəni, yəni bu nə anlayışdır? Yəni sən niyə bunu dini bir qəlib formatında insanlara təqdim etməyə çalışırsan? Din insanlara deyən ki, adam olmaqdır. Din İranın özündə qadınları məcburi şəkildə bağlatmaq deyil. Quran heç bir yerində məcburiyyət yoxdur. Hətta deyir la ikraha fi'd-din. Yəni dində məcburiyyət Yəni heç bir forması yoxdur. Başına da armatur vurmaq da yoxdur məndə. Xeyr, <laughs> heç biri bir şey yoxdur, yoxdur. bunlar. Yəni bu, yani bu vallahi sevgi deyil. Bu bilirsiniz necədir? Göstərişdir, riyakarlıqdır, iküzlülükdür. Yəni bu günlərim özlərindən əba çıxarmaqla bu dinin paltarı deyil. Dininin uniforması yoxdur. Hı -hı. Din bu günlərim sənin nə geyimindən asıl olmayaraq, sırf fətənə hazır formada olmasan asıl olmayaraq, saçın necə olmasından asıl olmayaraq, sənin əməllərini göstərir. Əşəb siz deyirsiniz, olduqca bu ə e, e, tanrıcılığına bənzəyir olduqca çünki bizdə bizim düşüncəmizə görə tanrı hər kəsin içində var. O yamyamın da içində var, məşidə yaşayan mursi xalqının nümayəndəsində, manqolun da içində var, mən də içində var və hamının öz dilində danışır. Bəli, Allah dilləri bilmirmi? Ancaq ərəbcə danışır. Heç də yəni Allahı tərcüməçi niyə lazımdır? Türkcə bilmirmi? O təbii ki bizim dilimizi bilir. Özü məndən danışır o. Biz onu eşidirik, hər kəs onu eşidir. Hər kəs. Mongol-mongolca eşidir, serbsercə eşidir. Allah Quranda bilirsiz nə deyir? Deyir ki, Allah insana şah damarından da yox. Var o, mən onu deyirəm ki, yaxınlığı yani var. Bu şeylərdə yaxınlığı var. Biz deyirik ki, danışır və bizə ancaq yaxşı şeylər deyir. Hətta biz siqaret çəkəndə də deyirik ki, içəridə sənə ziyandır, çəkmə. Allahdan heç bir zaman pislik gəlməsin. Yaxlıq Allahdandır. Sadəcə məsələn elə bilərin ki, bu stəkanı bir çayçıqana istehsal eləyirlər ki, Hı. su içmək, çay içmək üçün. Amma götürüb bunu soyuq silah kimi kimsə istifadə eləyəndə, bu istehsalçı günahı deyil axı mənim. Onu anlamayanlar, baxın, bizim bir düzdür, biz peyğəmbər yox, hə, konkret yoxdur, amma bizdə böyük nəsimi var. Nəsimi həq məndədir. Həkmənəm, yəni Allah bizim içimizdə tanrı bizim içimizdədir. Düzdür, tutdular, yandırdılar, Jordan e, e, Bruno yandırdılar, onun dərisini soydular. Həmin o anlamayanlar. Mənə çox e, yaxınlaşdırıram analogiyanı, bəlkə də kobud analogiyadır. O nəsə yandıranlarla bu gün o İranda baş verənlərin oxşarlığını hiss e, edirəm. Sizə belə gəlmirmi, hansı paralel xətt var həmin o? Asanları deyək də bu günlərdə. Hə kranın vasitəsi ilə asanlar. Küçədə kran qoyublar və uşağın gözünün qabağında Adamı asmaq cavan isə asmaq nə demədi o uşaq var ha 38 yaşında travmalıdı o Bəli Əşəb e, siz bir budur aslo... humanizm, budur bu insanlıq, budur bu budu budu İslamın gətirdiyi. Niyə? Çünki bilirsən nədir? Quranı o qədər e, bərbad vəziyyətdə tərcümə eləyiblər, o qədər yanlış uydurmalar gətiriblər. Görün nə eləyir? Məsələn, dini deyir, qəbul eləyirsən, çox gözəl, əla. Qəbul eləyəndə sünnət eləyirsən məcbur. Qardaş, sünnət Quranda yoxdur. Bu ənənədir. İstəyirsən elə, istəyirsən eləmə. Yahudilikdə də var. Ondan müqayisə özünü pəkdəndirə Fayd bilirsən. Siz o sünnət məsələsinə toxunana kimi sizə özə hücum edəcəklər. E, Keçsinlər. Keçsən problem yoxdur. Həzə məsələ deyil. Ondan sonra Digər məsələs bu əhli harasıdır? Mən indi sünnə deyəndə kişilərin hamısı sünnətə başa düşür. Müəyyən ölkələr var ki, ərəblərin özündə Azərbaycanın bəzi bölgələrində qız sünnəti var. Klitorektomiya deyirlər ona. Adını bilmirəm bə də. də Elmlə deyirlər ona. Yəni alqoq qadını kəssə deyirlər. Bəli, ay sağolam. Bə mən indi kənddən gəlmirəm. Bəli, nələr üçündü, nə üçün, üçün edirlər? Sonra ondan başqa nə inirsə, adam gələndə kəsirsə, adam deyir ki, mən belə din istəmirəm, çıxıram deyir ki, çıxsan da başını kəsəcək. Niyə? Deyir ki, dindən dönənə başını kəsməcək. A, qardaş Quranda varmı? Yoxdur. Yəni insana niyə sərbəst azad fikir vermirsən ki, öz azadlığının yaşasın, öz dini etiqad azadlığından istifadə eləsin, vicdan azadlığından istifadə eləsin, etiqad azadlığını istədiyi kimi yaşasın. Niyə imkan vermirsə? Biz deyirlər ki, o vicdan nə olduğunu bayaq dediniz siz, amma vicdan elə özü tanrıdır. O tanrının sözü deyə bilər, o danışırdı. Tanrının bəli, insan təhlükədə qalandan onu hiss eləmirmi? Dərk eləmirmi? Əlbəttə. Allahın insana bu şəkildə ilham etməsi deyilmi? Allah başqa nə yensən özümü gəlib qarşında durur insanlara çatdırırsan. Buna hmm. da antropomorfizm deyirlər. Yəni ki bir insan sifəti vermək. Yəni biz qulağımızı çəkməyik. Bu dinlərlə təkir. bağlıdır ki, bəzi dinlər həqiqətən tanrını insanlaşdırıb təqdim Hı. edirlər. Məsələn bu Lex 11 vah. mifologiyada Hindu Kristian cəmiyyətində Hı. məsələn onlar Krişna olaraq tanrını dünyəyə gətirirlər, nə bilim oğurluq hmm. eləyir və s. Bu tək onlarda deyil, başqalarının da var belə bir şey. Məsələn, cainistlərə çıxıram ora, hmm. çünki onlar biraz fərqlidirlər. E, nə isə, söhbəti nəyə gətirmək istəyirdim? Gətirmək istədiyim məsələ ondan ibarətdir ki, bu günlərim həqiqətən din anlayışı bizə o qədər yanlış tanıdılır ki, məsələn, qadın və ya da kişi zinə elədir, götür daşqalaq elə, hmm. nə bilim nə ilə? E, baxırsan, İsa peyğəmbərdən misal gətirirlər ki, ilk daşı günahsız olanınız atsın. Yəni bu nə deməkdir? Bu başlamanın olmadığını deməkdir. Günahsız insanın olmadığını deməkdir. İnsan faktorunu əsas götürür. Quranda da baxın, Məhəmməd peyğəmbərdən belə danışlanda bəhs ediləndə cəmi cümlədən dörd yerdə ad çəkilir. Sahibukum deyir, deyir dostumuz Dostunla insan necə münasibət hmm. eləyir? Hətta siz verilişin əvvəlində dediniz ki, sən olaraq müraciət eləyə bilərəm, daha səmimi gəlir. Yoxsa siz deməklə daha qeyri-rəsmi, rəsmi bir formatda eləyəndə rahat danışa bilmirmi insan? Yox, sanki olursan ki, üzdə cəmaata başqalardan görünmək üçün. Sahibqam, dostumuz, dostumuza mən adımla da səsләнə bilərəm. Deyirlər ki, niyə Məhəmməd peyğəmbər deyəndə başqa sallallahu alayhi vəsəlləm demirsə? Allah mə, yoxdur Quranda. Vallah yoxdur Quranda. Yoxdur, yoxdur. Çünki Quranda olmayan şeyləri o qədər Bu, bizə parol, o çək parol, bir şey deyə bilər hamsı dillər onu. Əlbəttə, niyət çünki bu günləri mən sizə bir şey deyim. Elə bir hala gətiribdilər ki, baxın dini qadının qaşını hansı formada almağından hansı məzbəbə mənsub olduğunu bilə bilirsən. Çoy. Kişinin əlbəttə bu gün bilinir olar. Kişinin saqqal saxlayanda hansı formada saxlamasına, xətt qoyub qoymamasına, hansı məzbəbə mənsub olduğunu bilirsən. Yəni bu din ola bilərmi? Baxın peyğəmbər gələndə İslamın ən böyük düşmənləri olan Əbu Cəhli olsun, Əbu Leyhabi olsun peyğəmbərdən fərqlənmir. Nə zahiri görünüşü ilə, nə saqqalının forması ilə, nə saçının forması ilə, nə başındakı əmmaməsi ilə, heç bir şeyinə fikirlər olub. Əsas. Əsas məqsəb bu olub. O insanlar Allah'a inanırdılar. Onlar kafirlər, ateistlər, deistlər deyirdilər. Dindar insanlar idi. Sadəcə onlar deyirdilər ki, biz e tanrının vasitələrindən inanılırlar. Kimlər? Deistlər Allah'a inanırlar. Əlbəttə deist inanır. Yox, dediniz onlar Allah'a inanırlar, onlar şey ateistdir. Yox, onlar deyirdilər. dinləri bir-kənə qoyur. Ateistlə, deistlə bilirəm. Bir də var teist. Teist də tamam. İnananlar da, agnostiklər var bir də. Bunlar tamam başqa məsələlərdir. Sadəcə demək istədiyim o idi ki, onlar Allahı qəbul edirdilər. Yəni Allahı inkar edən ateistlər deyildilər. Təbii Amma sadəcə nə edirdilər? Araya vasitəçi qoyurdular. Məsələn deyir ki, əvvəllər yaxşı adam olmuş bir adamın heykəli, onun vasitəsi ilə Allahdan istəyirdilər. Hmm. Çünki Allah Quranda deyir ki, onlardan sorsan yeri göyü kim yaradıb deyəcəklər Allah. Sizə ruzunu kim verir deyəcəklər Allah. Yəni onlarda Allah inancı var idi. Onlar həcc də eləyirdilər. Həccə gələnlərə Değil, su iran da iran verirdilər. Görə... Ha, hə, sadəcə gəldiyim məsələ nədir? Allah peyğəmbərləni göndərməklə Allahla insan arasındakı vasitələri çıxdı. Mənim demək istədiyim budur ki, bu günlərdə İranın bizə sırıdığı, Hüccətül İslamdır, ayətullahdır, ayətullahül izmadır, mürciə təqliddir. Bunlar Allahla insan arasından qoşulan vasitəçilərdir. Hmm. Bunlardan uzaqlaşmaq lazımdır. Onlar Allahın yer üzündəki nümayəndələri deyil. Onların dedikləri Allahın sözü deyil. Allahın sözü Qurandır və salam bitdi. Allahın yeganə mənbəyi, Allahın bizi sorğu sahalə çəkəcəyi yeganə kitab budur. Həmin kitab açıp baxanda görürük ki, bizə nə deyir? Quran-Kərimin 1/3-i hadisələrdən, qissələrdən, hekayətlərdən, hekayətlərdən ibarətdir ki, var. bunlardan nəticə çıxar. Sənin bildiyin hekayələrdə özündən Allah haşa yeni bir hekayə də gətirir. Tövratda olan hekayələr. Tövratda da olan hekayələr də sadəcə Tövratdan fərqi ondan ibarətdir ki, Tövratda baxsız il var, obraz var, yer var, məkan Tövrat var geniş, və s. daha genişləndirməyə geniş çalışır, amma Quran deyir ki, il təkmil. Şəxs adlarına önəm vermir, məkan adlarına önəm vermir. Deyir, belə bir hadisə var, bu hadisədən çıxarılacaq dərs nədir? Həmin dərsə bizə göstərir ki, sən özün bundan nəticə çıxar ki, sabahlara, hər hansısa bir vəziyyətdə, elə bir vəziyyət yarananda həmin oradan çıxardığın dərsdən öz həyatını düzgün yaşa. Çünki bu bir instruksiyadır. Bu bizim bir naviqatorumuzdur yol verir. İstəyirsən qəbul elə bu yolla gedə, istəyirsən tıxaca duruş, başqa yolla gedəsən bilərsən. Baxın, onda bu gün demək İranın içində siz bayaq dediniz tə, təbii ki türklü ideologiyası çox böyük bir əhəmiyyət alır orada. Bu bizi çox sevindirir. Buradan bizim ideya qardaşlarımıza Təbrizə salamımız var, Reyyə ilə işdə, Urveyə salamımız var. Təbii ki. Çünki traktor məsələsi də artıq ortadadır. Traktor məsələsi ortadadır. Bəli. 1200-ün öndədir. Yəni bizim... onların ordakı hayqırmaları, on minlərlə insanların Azərbaycanla bağlı dediyi sözlər. Siz, siz, siz sevindirirmi? Nədirsə sevindirir. Mən istəyirəm onların yanında olum, onların hoppanıp düşdüyü kimi mən də hoppanım, sevincim onların sevinclərinə şərik olub. Görürsüz dini xadimlə türk çü yanaşılar, necə də dostca, qardaşca əляşirlər. Necə bir-birimizi biz çox hiss eləyirik. Çünki fərqlənməz ideologiya, amma bizim ideologiyamız bir gün orada çaqlayır və İran'da elə bir təbliğat aparılıb ki, İran təkcə Türklərdən ibarət deyil ki, orada olan Lorlar da, orada olan Qəşqaylar da, orada olan belə parsların özü də, Beluclar da, Kütlər də elə bir orada yaranan o İslam modelinə nifrəti var onların. Əlbəttə. Onlar beziblər. Mən onlardan bəzilərlə görüşümüz oldu. Bizim e, gəlmişdilər bura. Bəzilərlə söhbətimiz oldu. Sadəcə onlar e, qorxurlar, çəkinirlər bu məsələlərin orada işıqlandırılmasından. Dini bir söhbət olanda adamlar dindən danışmırdılar. Gənc insanlar idi və orada hakim işləyirdi, təsəvvür eləyin. Və bir söhbətin əsnasında dedi ki, "Mənə bu fikirləri hardandır?" dedim, "Bəs Qur'onu belə yanaşıran bilirəm." dedi, "Tam bizim istədiyimizdə ancaq səsimizi çıxarmırıq, çünki bir nəfər bununla bağlı məqalə yazdığı üçün ölüm hökmü verdilər." Hı. Sadəcə haqq-edalət yazana ölüm. Hükmü. Birləşmiş Millətlər məsələyə qarışdıqla görə onu çıxartdılar, o adam Türkiyəyə getdi, sonra da məlum oldu ki, iynə vurubdular, bəli, ölümcül. Tezən İran'a qayıtmaq məcburiyyətində qaldı. Amma onun məqaləsi Azərbaycanda çap olunmuşdu. Sonra onu da bilmirəm, arada yığışdırıldı o məqalə də, niyə bilmədim. Yəni kitabça kimi çıxmışdı. Sadəcə olaraq oradakı insanlar dinə nifrət edir, amma hansı dinə? İranın bu günlərin insanlara təqdim elədiyi din anlayışına. Onlardan bu günlərdə bu baskını təzyiqi aradan kaldırsanız, adamlər konkret olaraq özlərini bəlkə də deist adlandıracaqlar, ateist adlandıracaqlar. Niyə? Çünki din anlayışı Hək o qədər olur. əlbəttə Avropada yaşayan, indi hal-hazırda Kanadada və s. yerlərdə, məsələn, İrandan qaçmış, oralara çıxmış insanlarla söhbət edirsiniz, deyir mənə dinlə danışmır. Dinə qarşı o qədər nifrət və yax da ailələrinə, həyatlarına başa gəlmiş elə hadisələr var ki, onu bərabərdir dindən əlaqələndirdiyinə görə. Çünki adam uşaqlara bağçadan etibarən yeridirlər. Necə Leninlə bizi yirəndirir. Əlbəttə. Lenin, Lenin baba əlimizdə deyidi, bütün gününü keçişəm gənclik idi. Bəli, Lenin idi. Həmin məsələni din adı altında həyata keçirlər bu günlərdə. Təəssüflər olsun ki. Niyə onlar da ondan qorxurlar? Çünki onu əllərindən alıb çəksəniz, bu gün İran İslam Respublikası adlı cümhuriyyət heç bir şey qalmadı. Hmm. Heç bir şey qalmadı. İnşallah bizim proqramımızın sonuna də sizə biz keçmişə vaxtı da keçmişik, çünki maraqlı söhbətdir, sizlə çox maraqlı alınır. Baxın, biz e, bütün dini kitabların çoxunda qədim din e, Misirdə olan dini və dövlət quruluşunun tənqidini görmüşük. Faronlar həmşə tənqid edirlər, orada quruluşu tənqid edirlər və mən bir e, o 22-23 yaşında belə bir müzakirə mübahisəm olmuşdu Kiyevdə. Orda var bəzi insanlar ki, o dövrdə sosializminə lehne danışırdılar. Var indi hələ sövət düşmətdir 80 80-ci illərin ortələri mm -hmm. təxminən Bu diskursu də birebi şey dedim ki, siz diqqətlə fikir versiniz, Sovet dövlətinin quruluşu qədim Misirdəki quruluşdur. Hətta Leyniddə piramida da basırırlar. O piramida Jozerin piramidası, Piləkənlə piramida da var əslində. Və mumiyalayıblar onu, ya, bilirsiniz. Mən. Necə ki, faraonu mumiyalabdb. Tam deyil, amma müəyyəndə. Tam mumiyadır daha daha <laughs> o, daha məhsil formasında, daha gözəl formasında. Onlar onun texnologiyaları çox inkişaf etmişdi, böyük alimlər icad ediblər o formanı. Mumiyalayıblar onu. Dediyiniz orda kəhinlə, dini kəhinlərin yığıncağı Politeirod idi. Faraondu birinci katibdir. İran da həmin sistemdə. Nə qədər bunlar Misri, qədim e, Misri tənqid edənlər də pis adamlara, faraonlara da həmin sistemdə. Mən mütləq ki biz güman edirik o sistemin sonu gələcək. Yəni dostlar, bir yük qonağımız e, ilahiyatçı deməyəcəm. <laughs> <laughs> so, oradan da çox bəli, din şunas, e, elçat meridi, dinlədis, kommentlərdə fikirlərinizi yazın. Orda like işarəsi var. Təmbəllənməyin. Bu Tem... indi onu tıklayın ki, gör bütün e, Maraqlanan insanlar, bəzi insanlar da maraqlanırlar amma bizim kanalımızı görmürlər. Siz abunə olsanız, o oradakı şərani tıxlasaz, daha çox insan bizi eşidəcək. Təşəkkürlər. Tanrı sizi qorusun.